o dərmanları alaq, müalicəsini eləyək, istifadə eləyək. Əgər nəticəsi yaxşı olarsa, sağaldarsa, xeyirli olarsa, əlbəttə ki, müsbət bizə təsir eləyər. Biz o dərmanları böyük məmnuniyyətlə alarıq. Çox da ümid eləmirəm mən. Tam səmimi, çox da ümid eləmirəm. Düzdür, təbiətimizdə bu zəngin bitkilər var. Amma onu bir ortaya çıxartmaq üçün bizə yaxşı, yəni savadlı insanlar lazımdır. Bu son 20 ildə də o savadlı insanların çoxu hamısı vətəndən çıxıb gedib. Nə olacaq görək də? Bu ölkədə bir dənə corab istehsal eləyə bilmirlərsə, dərman necə istehsal eləyəcəklər? O biraz sual doğurur. Keyfiyyətli olsa niyə də olmasın ki? Oğlum, o sovet vaxtında da istehsal olunurdu. Hər halda mənə elə gəlir ki, o ağır qatqılar ki olur o tərəfdə ya. Bizdə yəqin olmaz, ona görə bizim dərmanlar keyfiyyətli olar. Dərmanlardan o qədər də istifadə eləmirəm, onu görə bilmirəm. Ümumiyyətlə, inam yoxdur ki, yaxşı yer nəsə dəyişiləcək. Yəni, eyni stabil qaydada belə də qalacaq. Yəni, belə dəyişikliklər olmayacaq. Yəni, dərman da burada da istehsal olsa, onun da eyni qiymət də olacaq, eyni təsir də edəcək. Narazı yox. Belə bir, o forma baha dərmanlar almaq olmaq. Ucuz olan dərman birdən-birə qalxır 10 manata, 15 manata. Handa ki, onu ala bilmirik. İmkanımız da yoxdur. Hələ şey ola bilər, yox. Gəl, mənə indi dərman lazımdır, uşağıma dərman lazımdır. Yaxınlaşıb gedib ala bilmirəm. Aldığım maaşım nədir, pensiya nədir mənim üçün? Mən bilmirəm nəyə xərcləyim pensiyamı. Əgər bizim millət istehsal edirsə, buna çox güvənmək olmaz. Amma yenə də belə baxanda, əgər necə deyim, bilikli, yəni bilikli bir kəs, oxumuş etmiş bir kəs bunu istehsal edirsə, buna münasibətim yaxşıdır. Yaxşı olsa, keyfiyyəti olsa yaxşıdır. Əsas keyfiyyəti olsun ki, müalicələr yerini alsın da, hamı sağalsın. İstehsal olduğunda pis bir şey deyək və xaricdən hastalığımız azalar. Çox yaxşı. Xaricdən gəlincə özümüz dərmanlarımızı hazırlayarıq. Yəni ki, xaricdən götürülməyi, məsəl üçün, dollar manat söhbətinə görə də biraz qənaət edilə bilərik. Milli dərmanların istehsalı yaxşı olar, amma yaxşı mütəxəssislər olsa, xaricdən mütəxəssislərə götürüb yaxşı istedə bilsək onları, yaxşı dərman ala bilsək, nəticəsi yaxşı olsa, yaxşı olar yəqin. Tək olsa, dünya yaxşı olsun. Daha gidimə dərmanlar camata verməsinlər.